yeniyetməli çağı, məktəb dönəmi elə bir dönəmdir ki, bu dönem psixoloji olarak bunların çok hassas olduğu bir məqamdır. Ve etrafta baş veren her bir hadiseler bunlara ciddi şekilde təsir edir. Ailede baş veren davalar, qalmaqallar, söz söhbətler, izlediği filmler, sosiallar, bunlar hamısı o yeni yetmənin düşüncəsinə təsir edir. Bəzən ola bilir ki, yəni ailə normal olsun, ancaq bu kimdən oturub durur, bütün günü sosiallarda bu hansı videoları izləyir. Odur məsələ. Bunlar, yəni adiləşdirən ola bilsin ki, ailə deyil, adiləşdirən ola bilsin ki, sosiallardır, videolardır, çarxlardır, dostlarıdır, qohumlarıdır. Bunlar o mövzunu bunun üçün adiləşdirirlər. Yaxşı, Rövşən bəy, deyək ki, övladımızda həmin o nüanslar özünü göstərməyə başlayıb. Valideyn də işləyir, müəyyən zaman ayırır. Amma uşağında necə sezə bilər ki, necə görə bilər ki, artıq, məsələn, siz impulsları desəz, ekran qarşısında olanlar özünün bir nümunə götürür.